Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Xəbər verdiyimiz kimi, yerli vaxtla saat 01:23-də Masallı və Cəlilabad rayonlarının inzibati sərhədində 5 ballıq zəlzələ olub. Zəlzələ ocağı 13 km dərinlikdə yerləşib, episentrdə 4 bala yaxın hiss edilib. Son zamanlar ölkəmizdə yeraltı təkanların sayının artması insanlarımızın haqlı narahatçılığına səbəb olub. Xüsusən də Türkiyədə baş verən və 10 minlərlə insanın həyatına bahis olan zəlzələdən sonra hər kəs bu məsələyə daha həssas yanaşır. Bu baxımdan gecə baş verən 5 ballıq zəlzələ çoxlarını qorxutdu desək yanılmarıq. Maraqlıdır, Azərbaycanda dağıdıcı zəlzələnin olma ehtimalı nə qədərdir və bu mənada ölkəmizdə hansı bölgələr riskli zona hesab edilir? Mövzu ilə bağlı NES24AZ, Adanışan Coğrafiya İnstitutunun Ekocoğrafiya Şöbəsinin müdiri, seismolog Ənvər Əliyev dedi ki, Azərbaycan ərazisi dünyanın ən tektonik baxımdan ən aktiv üç dağ əmələ gəlmə. Zəlzələ zonasında yerləşir və burada orta ballı zəlzələlərin olmağı mütləqdir. Bunun nə vaxtını, nə məkanını biz bilə bilmərik. Yalnız seismoloji xəritə əsasında qismən nə isə müəyyənləşdirmək olar. Cənub zonasında yerləşən dağ silsiləsi ən cavan dağ sistemidir. Həmin ərazilərdə qalxma prosesi gedir. Bu ərazilərdə 5-7 bal arası zəlzələnin olmağı normal haldır və gözləniləndir. Seismoloq qeyd etdi ki, ümumiyyətlə, Azərbaycanda da tektonik hərəkətlər tez-tez qeydə alınır. Sadəcə balı aşağı olduğu üçün biz bunları hiss etmirik. Dünyanın 3 ən böyük tektonik cəhətdən yüksək olan seismik qurşaqları var. Bunlardan biri Alp-Himalay qurşağıdır ki, biz də bura daxilik. Bu qurşağa daxil olan ölkələrdə zəlzələ olması çox adi haldır Əliyevin sözlərinə görə, təbii fəlakətdən sığortalanmadığımız halda bu barədə ciddi şəkildə düşünməli və tədbirlər görməliyik. Hökumət ciddi bir qərarla Fövqəladə Hallar Nazirliyinə yerli icra orqanlarına tapşırmalıdır ki, tikilən binalar mütləq seismoloji baxımdan mühitə uyğun tikilməlidir. Çünki Bakı, Gəncə, Quba, Şamaxı bu ərazilərdə 8-9 ballıq zəlzələ olma ehtimalı daha böyükdür. İnsanları zəlzələ yox məsuliyyətsizlik öldürür. Belə halların olmamağı üçün tədbirlər görməliyik. Əgər başqa ölkədə 9 bal gücündə zəlzələdə bina çökmürsə, demək ki, ərazilərini nəzərə alaraq binaları dayanıqlı tikiblər.